Duygu. 45 gündür yemek yemir. Evet. Ve 45 gündür yemek yemeyip ve yani enerjisi her şey yerinde. Parmağımız yer kalmayıp, düğmediğimiz kapı kalmayıp. Ahırda dedik belki derdine bir ilacı olan burada tapla. Yani 45 gündür yemek. Hiç ne. Sütle, sudan başka diline hiç ne demeyip. Yani bu çeksinde artık düşme hissi olunur. Var. 45 günde neçə kilo uşaq düşüb? Haradasa 1-3 kilo da düşüb. 3 kilo. Ama təhlillər, indi mən studiyaya götürüm, gəlin, gəlin. Deməli, 45 gündür gördüyünüz bu uşaq yemək yemir, əziz tamaşaçılar. Buradan gedim, mikrofonu da götürüm. 45 gün Duyğu getmədiyi yer yoxdur və 45 gündə içdiyi su və süddür. Başqa heç bir qida qəbul etmir. Gəl Duyğu. İnanın 45 gündür çörək yemir bu uşaq Aytən xanım. 45 gündür ailə pərişandır. Ancaq su içir, ancaq süd içir. Qeyri-adi bir şey. Bir saniye xahiş edirəm. Mənim duyğum şokdasız, hə? Aytən xan, dəhşətdir. Bir də mikrofonu ver mənə, qızım. 45 gündür uşaq heç bir şey yemir. Su və süd. Süd içir, bir də su. Yemək yiyəndə qorxub. Ana depresiya keçirir. Hal-hazırda Duyğunun anası çox ağır vəziyyətdədir. Ona görə bugün nənəsi uşağı gətirib. O uşaq qorxub. Bir dəqiqə icazə verin, bir danışdıraq. Xanım danışsın sonra. 45 gün bundan qabaq maması günorta yeməyi dizdirəndə yemək boğazında qalıb. Çıxarıb atıb o gündən heç nə yemir. Həkimlər aparmışsınız? Hər yeri aparmışıq. Nə deyir həkimlər? Döymədiyimiz qapı qalmayıb, getmədiyimiz yer qalmayıb. Heç onu deyir, heç kim tapa bilmir, möcüzədir deyirlər. Analizləri vermişsiniz mi? Vermiş. Analizlərdən 10 gün, 15 gün bundan qabaq analiz verdik. Bir dəfə sistem qoydurduq, uşağın vəziyyəti elə bir sustuydu, yerdən qalxanmadı deyə apardıq, sistem qoydurduq. Ondan sonra ayrı həkimlər apardıq. Dedilər ki, şeydir, adı nədir, yəni, möcüzədir, hamı möcüzə kimi baxır ki, yəni, nətər ola bilər ki, bu uşaq, yəni, yemir, sağdır. Onu oynuyor, enerjisi. Oynuyor, gülür, hər şey eləyir, bir yemək yemir. Aparırıq mağazaya, nə istəyir daha, özün istədiklər şeyləri almağa. Ancaq süd götürür, rastişka. Hansı ki, pitivo yoğurtlar var. Onun da içində balaca meyvə olan kimi ağzından çıxardır, dökür. Yəni, enerji yerində, hər şey yerində, amma 45 gün... İtirib mi uşaq? Kilo itirib uşaq? 3 kilo. Haradasa 3 kilo əkib. Uşağı xəstəxanaya yatıstırmaq lazımdır. Əgər 45 gündür yemirsə, damardan bəsləmək lazımdır. Bir dəfə eləmişik. Hallar var, Aytən xanım, belə hallar var, qidalanma davranışının pozulmağı, bu artıq psixiatrik bir problemdir. Mən nömrə bir psixologiya mərkəzində apardınız, bircə dəqiqə, icazə verin, xanım bitirsin. Gəncədə psixoloji mərkəzə apardıq, orada elə bir həftə aparıb gətirdik, orada dedi ki, uşağa vergi verilib. Necə? Bir dəqiqə, bunu psixologiya mərkəzində dedilər. O psixologiya mərkəzinin başına yekə bir daş çıxır. Heç ağzından da çıxmasın. Deyiblər, vergi verirlər. Ay, bu dəhşətdir. Sən psixologiya mərkəzinə bax, elm mərkəzinə bax. Qadına desin ki, uşağa vergi verilib. Allah sizə nə deyim? Sizin başınıza bax, buradan mən deyirəm. Yekə bir daş düşsün. Bildiniz mi? Ayıbdır, gör uşaqlar hara gedir, hansı mərkəzlərə gedir. Sonra, o xurafat mərkəzidir. Bir dəqiqə. Ondan sonra neçə psixoloq apardıq yenə. Biri dedi, aparın yiyəcək, sabah yiyəcək. Elə 45 gündə getmədiyimiz yer qalmadı. 10 gün bundan qabaq. Bayra çıxırmı? Bir dəqiqə. Bayra elə bil, əvvəl günlərdən çıxdı, haradasa 2-3 dəfə çıxdı. O bildik ki, qabaqçadan yedi.
Bir də haradasa bu bir həftə bundan qabaq çıxdı. Uşağın vəziyyəti. Qəbz. Bu anoreksiya, anoreksiya vəziyyətinə gətirib çıxarar. Uşağın həyatını itirə bilər. Bu psixiatrik problemdir. Elə biz də onunla psixoloqa da gəldik. Burada Bakıda da psixoloji mərkəzdə olduq. Ona skaska terapiya elədilər. Dedilər ki, heç nə yoxdur. Aparın, yiyəcək. Elə deyirlər, aparı, gətirir, yemir. Ona uşaq, müalicə lazımdır artıq. Heç nə yoxdur, aparın, yiyəcək deyiblərsə. Hə, baxır uşaq, bax, evdə hamıya yemək çəkir. Yəni da biz qoyuruq, deyirlər ki, təklif eləməyin heç nə yeməyi. Hamıya yemək çəkir, özü otmur. Baxın, elə dələduzların yanına gedirsiniz, amma qızıl kimi zaman itirilir. Uşaq dünyasını dəyişə bilər. O uşağa artıq müalicə lazımdır. Maması bir dəqiqə pis fəaliyyət qədir. Bir dəqiqə, ana. Allah haqqı. Danışın, xanım, siz danışın. Axırda, bax, bu verilişə çıxmaqda məqsədim də odur ki, dedim, bəlkə bizə bu dərdimizə əlac eləyən bir adam, bir şey... Çünki Gəncədə demədiyimiz yer qalmayıb, hamı məhəddəl qalır, hamı deyir, bu möcüzədir. 45 gün yeməyən uşaq, yemək yeməmək. Ancaq apardı, psixologiya mərkəzlərinə də apardı. Sən Bakıda, hər yerə Gəncə məsləhət gördü ki, vergi verilir, get otur. Bakıda da dedilər ki, apar, yemək yeyəcək. Amma yemək yeməyibdi. Neçə gün keçib onun üstündən? 45 gün. 45 gün keçib artıq. 45-dən çoxdur. Mikrofon. Bəli, bəli. Südü də siz görəsiniz, nətər içir. Maması 2-3 dəfə sitadan keçirir, o gözünlə görməsə ki, onun içinə... Hanım, bu qorxulacaq bir şey deyil, ağlamayın. Əgər ciddi altda yatan bir xəstəlik yoxdursa, sadəcə qorxuya bağlıqsa... Bəli, onun psixolojik dəstək uşaq psixoloqu ilə normal... Amma aparıb da psixoloqa. Maye qidalarla bəsləyənlə... Bərbat psixoloqlardır. Amma... Psixoloq aparıb da, könül xanım, bəlkə nömrə 1-ə göndərim. İnşallah gəlsin. Bir baxın, müayinə edin. Bəli, bəli, gəlsin, müayinə eləyək, ondan sonra da yönləndirək, sırf psixoloji durumdur. Yəni, mən hələlik heç bir şey deyə bilmərəm, çünki mən mütəxəssis deyiləm, açıqca özüm də şokdayam. İlk dəfədir ki, sən axtarama belə bir müraciət olunubdur ki, uşaq 45 gündə yemək yemir, yalnız su. Ona görə indi Gəncədəki vergi verilibdir. Buradakı mərkəzlər ki, o sözü deməyibdilər. Ona görə mən heç bir şey deyə bilmərəm. Deyə bilmərəm ki, bunu kimsə kömək edəcək, hansısa, məsələn, tutaq ki, indi nömrə bir psixologiya mərkəzinin belə deyək də, ən yüksək mütəxəssislərindən biri Ezgi xanım, Könül xanım, sonra bizim Sevinç xanım, indi Amerikadan gələn bizim Gizəm xanım. Mən deyə bilmərəm ki, onlar onu... nə deyəcək, amma mən göndərirəm xanım sizi, gedin, baxsınlar, ancaq əziz tamaşaçılar, 45 gündür bu uşaq su və südlə qalır, dəhşət, mən şoxdayım. Xoş gələm xanım. Ya, bir nəsə ya, o çıxarmışsınız onu. Ola bilsə oranı zədələyib. Yox, yox, 45 günə çoxdan sağalmış olardı zədələsə. Xoş gələm xanım, mənim qızımın boğazında gənc qalmışdı, boğulmuşdu və bu hadisələr başımıza gəlmişdi. Ona yaxşı psixoloq lazımdır ki, onu sadəcə yoluna qoysun. Biz, mən inanmıram ki, bir dənə apardıqları mərkəzlərdə bir normal psixoloq olmasın o sözüdür. Xoş gələm xanım, doğru yönləndirmə eləyək məncə. Psixoloqdan öncə, əgər uşaq doğrudan da psixolojik dəstəyə çatana qədər, çünkü bir anda danışmanla o dəqiqə almayacaq, uşağı pediatrik bir yerə yatıstırıb. Və psixiatrik dəyərləndirmə. Bəli, o sırada psixiatrik dəyərləndirmə eləmək lazımdır. Bəli. Yəni, gedin və sabah gələrsiniz, sizə dəstək verərik. Bu, biraz uşağı vaxt itkisinə səbəb olar. Əgər 45 gündürsə, doğrudan bəslənməsində ciddi problem varsa. Bəli, ananın... Pediatr dərman da yazdı, biz dərmanı içirdə bilmirik ona, çünki ağzına heç nə almır. Dərmanı belə içmir. Yox, heç nə, biz ona heç nə edirdim. Damar yolu var, dərmanı bir tərəfə qoyun, uşağı xəstəxanaya yatırdın, lazım olsa damar yolu vasitəsi. Və lazım olsa uşaqlar üçün sirop şəklində dərmanlar da var, məhlul şəklində. Heç bir elə şeyləri götürmür, onların heç birini qəbul etmir. Xanım, südə qatırlar, heç onun xəbəri olmayacaq. Allah haqqı, bax, heç nə götürmür, belə özü... Xanım, demir, o südə qatacaqsınız, heç o bilməyəcək. Südü bilirsiniz nə təyicək, südü gərək onun yanında tökəsən. O görə ki, ora sən pesox tökürsən, əgər onu mətbəxtə eləyib gətiririksə, içmir. Sakitcə bilir. Mən istəyirəm, onunla nə bir güzəldəcək. Duyğu 45 gündür, əziz tamaşaçılar, yemək yemir, həkimlər onu tapa bilmirlər ki, nədir. Psixoloqlara aparıb,
Heç bir nəticə yoxdur. Ən son sən axtarırama gətiribdi. 45 gün bir uşağın bu vəziyyətdə yemək yemədən sağlam qalması, vallahi dəhşətdir.